Havalat! Veteran Prezident Canap Ali Başkomandan, Şehit Aynatlı Koşumların Şahsiyeti Tedbiri Hazırdır. Müdafiə Naziri General Polkovnik Zakir Hasanov. Salam Canap Prezident. General Polkovnik Sultanov. General Polkovnik Aliyev. General Lieutenant Mirzayev. Yüzülen! Evet! Dikkat! Herkese! Azerbaycan Respublikası'nın prezidenti, silahlı kuvvelerin Ali Başkomandanı Cenab İlham Aliyev. Cenab Ali Başkomandan, Xüsusi Təyinatlı Qüvvələrin 2 Brigadası qüvvələrin yaradılmasının 23-cü il dönümünə həsr edilmiş mərasimə düzülüb. Xüsusi Təyinatlı Qüvvələr Komandanı General Leytenant Mirzayev. Salam xüsusi təyinatlılar. Sizi xüsusi təyinatlı qüvvələrin yaranmasının 23-cü il dönümü münasibətilə təbrik edirəm. Xalqımızın ümummilli lideri Ulu Öndər Heydər Əliyevin və Respublikamızın ərazi bütövlüyü tarixi torpaqlarımızın azad olunması uğrunda şəhidliyi zirvəsinə ucalan vətən övladlarının xatirəsini yad etmək üçün bir dəqiqəlik sükut elan edilir. Müzeffer Ali Başkomandanımız Cenab İlham Aliyev. 23 il əvvəl Ulu Öndər Heydər Əliyevin fərmanı ilə Azərbaycanda xüsusi təyinatlı qüvvələr yaradılmışdır. Ulu Öndər bu fərmanı imzalamaqla növbəti dəfə böyük uzaqgörənlik göstərmişdir. Xüsusi təyinatların
yaradılması, ikinci Qarabağ müharibəsindəki tarixi zəfərimizdə də özünü sübut etdi. 99-cu ildə vəziyyət fərqli idi. Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin sülh yolu ilə həll olunması üçün hələ də ümidlər tükənməmişdi. Ancaq buna baxmayaraq, Heydər Əliyevin qərarı əsasında Azərbaycan Silahlı Qüvvələrində xüsusi hərbi birləşmə yaradılmışdır. Və o gündən bugünə qədər xüsusi təyinatlar böyük və şərəfli yol keçərək vətən müharibəsində böyük qəhrəmanlıq göstərərək tarixi zəfərimizin əldə olunmasında xüsusi rol oynamışdır. Birinci Qarabağ müharibəsindəki məğlubiyyət bizim səbəbləri aydındır. O vaxt nizami ordu yox idi, ordu quruculuğu aparılmırdı. Ölkə rəhbərliyində olan şəxslər isə öz vəzifə borcunu yerinə yetirə bilməmişdir. 92-ci ilin may ayında Şuşa və Laçının işğal altında düşməsi və 93-cü ilin aprelində Kəlbəcərin işğal altında düşməsi Dağlı Qarabağla Ermənistan arasında coğrafi bağlantı yaratmışdır. Və beləliklə bizim torpaqlarımızın işğalı əfsuslar olsun ki, reallığa çevrilmişdir. Ulu Öndərin ordu quruculuğu işində gördüyü işlərin nəticəsində Azərbaycan ordusu demək olar ki, sıfırdan yaranmağa başlamışdır. Və illər keçdikcə ordumuz öz gücünü artırmışdır. Bunu biz işğal dövründə müxtəlif zamanlarda görmüşük. O cümlədən aprel döyüşlərində. Aprel döyüşləri işğalçılar üçün bir mesaj idi, bir siqnal idi. İşğala son qoyun, torpaqlarımızdan çıxın, rədd olun. Və bizim aprel döyüşlərindəki qələbəmizdə xüsusi təyinatların çox böyük xidmətləri olmuşdur. Ancaq əfsuslar olsun ki, aprel hadisələri işğalçılar üçün dərs olmadı. Onlar işğalı əbədiləşdirmək üçün öz səylərini davam etdirdilər və işğalı əbədi etmək üçün Azərbaycana, Azərbaycan silahlı qüvvələrinə hədə qorxu gəlməyə davam etdilər. Bizi yeni müharibə ilə hədələyən düşmən 2-ci Qarabağ müharibəsində öz dərsini aldı. Qarabağ Ermənistanlı və nöqtə deyən düşmən bugün Qarabağ Azərbaycandır deyir. Nəyin hesabına? Danışıqlar hesabına yox. Güc hesabına, qüdrət hesabına, Azərbaycan ordusunun zəfəri hesabına. Biz güclü ordu yaratmışıq. Bundan sonra da bu istiqamətdə işlər aparılacaq. Mən prezident kimi öz səlahiyyətlərimi icra etməyə başlayan zaman demişdim ki, mənim üçün prezident və ali başkomandan kimi birinci vəzifə ordu quruculuğudur. Çünki torpaqlarımız işğal altındadır, danışıqlara ümidlərimiz tükənib və güc yolu ilə biz bu məsələni həll etməliyik və bunu bəyan edirdim. İllər boyu bəyan edirdim, çalışırdım ki, Ermənistan rəhbərliyi nəhayət anlasın ki, Azərbaycan xalqı və Azərbaycan rəhbərliyi, Azərbaycan ordusu bu işğalla heç vaxt barışmayacaq. Bunu rəsmən bəyan edirdim ki, nəyin bahasına olursa olsun, torpaqlarımızı düşmənin əlindən alacağıq, ərazi bütövlüyümüzü bərpa edəcəyik. Və belə də oldu. Vətən müharibəsi bizim şanlı tariximizdir. Azərbaycan xalqı öz ordusuna dayaq oldu, arxa oldu. Bütün Azərbaycan vətəndaşları birləşdi. Bütün dünya Azərbaycanlıları birləşdi. Bir yumruq kimi birləşdik və düşmənə elə sarsıdıcı zərbələr endirdik ki, bugünə qədər də düşmən özünə gələ bilmir. Ermənistan ordusu 44 gün ərzində tamamilə məhv edilmişdir. Ermənistan ordusunun
qalıqları bugün Bakının mərkəzində hərbi qənimətlər parkında nümayiş etdirilir. Vaxtı ilə Ermənistan rəhbərliyi bizi yeni müharibə ilə hədələyirdi. Deyirdilər ki, əgər Azərbaycan hərbi yolla bu məsələni həll etmək istəsə, erməni tankları Bakının küçələrində olacaq. Bəli, erməni tankları Bakının küçələrində oldu. Biz onları gətirdik. Məhv edilmiş vəziyyətdə və indi o tanklar və digər toplar və texnika hərbi qənimətlər parkında nümayiş etdirilir. Biz cəmi 44 gün ərzində 300-dən çox şəhər və kəndi düşmənin əlindən aldıq. Döyüş meydanında bu zəfəri qazandıq. Danışıqlar yolu ilə yox, kiminsə güzəşti ilə yox, qan tökərək, şəhidlər verərək. Nə aparırdı bizi irəliyə? Vətən sevgisi. Vətənə sevgi, düşmənə nifrət. Bax, bu əhval ruhiyyədə biz gənc nəsli yetişdirmişik. Bu əhval ruhiyyədə bizim ordumuz yetişib və ordumuzun ən döyüşkən birləşməsi olan xüsusi təyinatlar bu amalla, bu ideya ilə irəliyə gedirdi. Öz sinəsini qabağa verirdi. Azərbaycan silahlı qüvvələrinin tarixi zəfəri bizim tariximizdə əbədi qalacaq. Biz müzəffər xalq kimi, qalib dövlət kimi bundan sonra əbədi yaşayacağıq. Bu sevinci bizə bəxş edən bizim evladlarımız, əsgər zabitlərimiz olur. Bütün silahlı qüvvələr bu qələbənin əldə olunmasında öz dəyərli töhfəsini vermişdir. Və cəmi 44 gün ərzində tarixi zəfər əldə olundu, düşmən diz çöktü bizim qabağımızda və məcbur oldu öz əli ilə kapitulyasiya aktına imza attı. Bu tariximizin və mənim həyatımda bəlkə də ən yadda qalan, ən sevincli, ən qürurlu anlardan biridir, bəlkə də birincisidir. Ermənistanın kapitulyasiya aktına imza atması mənim həyatımda ən qürurlu hadisədir. Xüsusi təyinatların vətən müharibəsindəki qələbəmizdə çox böyük payı var. Mən Ali Başkomandan kimi bunu bilirəm və bu barədə Azərbaycan ictimaiyyətinə də öz sözlərimi demişəm və bütün Azərbaycan xalqı bunu bilir və düşmən də bunu bilir. Müharibənin ilk günlərindən kəndlərimizin azad olunması düşməni sarsıtdı. Onlar inanmırdılar ki, Azərbaycan ordusu 5-6 müdafiə xəttini öz sinəsi ilə yararaq, qan tökərək, şəhidlər verərək tarixi zəfər əldə edə bilər. Onların hələ də ümidləri var idi ki, kimsə bizi dayandıracaq, kimsə bizə təzyiq edəcək və biz o təzyiqə məruz qalaraq öz zəfər yürüşümüzü dayandıracaq. Mən demişdim, heç nə və heç kim bizi dayandıra bilməz. Biz sona qədər gedəcəyik. Düşməni sona qədər torpaqlarından qovacağıq və düşmən kapitulyasiya aktını imzalayandan sonra müharibə dayana bilər. Belə də oldu. Sözümüzə yenə də sadiqlik göstərmişik. Və ilk günlərdən ordumuz irəliyə gedirdi. Bir dəfə də olsun geriyə addım atmamışdır. Ermənistan ordusunda özlərinin etiraflarına görə 10 mindən çox fərari olmuşdur. Azərbaycan ordusunda bir nəfər də fərari olmamışdır. Budur Azərbaycan xalqının mənəvi keyfiyyətləri, budur milli ruhumuz, vətən sevgisi, bizi irəliyə aparan vətən sevgisidir. Ancaq eyni zamanda hazırlıq, peşəkarlıq və bizim bütün əsas həlledici əməliyyatlarımızda xüsusi təyinatlar ön sıradaydılar. Digər hərbi birləşmələrlə birlikdə şəhər kəndlərimizi azad edən xüsusi təyinatların rolunu mən xüsusilə vurgulamaq istəyirəm. Və uğurlu əməliyyatlardan sonra yolumuz Şuşaya açıldı. Yolumuz deyəndə bu yol yox idi.
uğurlu Hadrut əməliyyatından sonra hansı ki Ermənistanda fərarilərin sayını kəskin artırmışdır. Onlar inanmırdılar ki biz o istiqamətə gedəcəyik. Onlar bizi başqa yerlərdən gözləyirlər. Amma bizim aslanlarımız, igidlərimiz olmayan yerdə yol açdılar. Öz əlləri ilə, öz ayaqları ilə, öz sinələri ilə dərələrdən, meşələrdən, cığırlardan keçərək istiqamət Şuşaya idi. Və mən demişdim müharibə zamanı, Şuşasız bizim işimiz yarımçıq qalacaq. Müharibənin ilk günündən son gününə qədər hədəfimiz Şuşanın, bizim Qarabağın tacı olan əziz şəhərimizi erməni tapdağından azad olunması idi. Və buna nail olduq. Buna siz nail oldunuz. Sütəyinatlar nail oldu. Neçə gün yorulmadan əlində yüngül silahlarla o dərələrdən, meşələrdən keçərək Şuşaya yaxınlaşdı bizim igidlərimiz. Yol boyunca bir çox kəndi azad etdi, qan tökdü, şəhidlər verdi, amma dayanmadı. İrəliyə getdi və bugün Şuşaya gələn hər bir insan sadəcə olaraq Məhtəl qaldır. Bu alınmaz qalanı Azərbaycan evladları necə aldılar? Hər dəfə Şuşaya gedəndə, zəfər yolu ilə gedəndə hər bir insan bu haqda fikirləşir. Və son vaxtlar artıq zəfər yolu ilə Şuşaya gedən insanların sayı həddindən artıq çoxdur. Həm Azərbaycan vətəndaşları, həm xarici vətəndaşlar. Və ondan sonra mənimlə təmaslar əsnasında qeyd edirlər ki, siz Azərbaycanda belə qısa müddətdə bu yolu necə çəkmişsiniz? Mən isə deyirəm, əsas məsələ deyil. Siz fikirləşin, bizim əskər zabitlərimiz o meşələrdən necə keçiblər? O yolu onlar açıblar. Və bu yola mənim tərəfimdən zəfər adı verilməklə Biz bu tarixi zəfərimizi bir daha tariximizdə həkk elədik. Zəfər yolu ilə Şuşaya yaxınlaşanda, o sıldırım qayaları görəndə hər dəfə mənim gözlərimin önünə siz gəlirsiniz. Necə bu alınmaz qala alındı? Yüngül silahlarla, şəhər döyüşlərində, əlbəyha döyüşlərdə, qarşıda, yuxarıda, Dağın başında təpədən dırnağa qədər silahla, topla, tankla silahlanmış ermənilər sizin qarşınızda aciz idilər. Həm gücünüz, həm iradəniz, peşəkarlığınız və vətən sevgisi. Və siz öz vətəniniz uğrunda doğma torpaqda vuruşurdunuz. Düşmən isə, işğalçı düşmən, Azərbaycan torpağında sizin qarşınızda duruş gətirə bilməzdir. Və Şuşanın azad olunması müharibənin ən parlaq səhifəsidir. Bugün dünyanın aparıcı hərbi məktəblərində Şuşa əməliyyatı, Hadrut əməliyyatı, digər əməliyyatlar öyrənilir. İkinci Qarabağ müharibəsindən il yarım keçib. Bugünə qədər Hərbi ekspertlər bu məsələ ilə, münaqişələrlə məşğul olan insanlar bu günə qədər Azərbaycan zəfəri haqqında danışırlar. Və mənə bu məsələ ilə bağlı, müharibə ilə, zəfərimizlə bağlı çoxsaylı suallar verilir. Hansı amillər bu qələbəni şərtləndirdi? Və onların arasında birinci vətən sevgisi. Yəni, sizi ölümə aparan, öldü var, döndü yoxdur deməyə vadar edən vətən sevgisidir. Və biz bunu nümayiş etdirdik. Bütün dünyaya nümayiş etdirdik ki, biz böyük xalqız və müharibəni biz ləyaqətlə aparmışıq. Mənfur düşmən döyüş meydanında məqlubiyyətə uğrayarkən bizim şəhər kəndlərimizi namərd atəşə tutmuşdur.
yüzden çok dinç insan onlar arasında uşak kadın bu namert ateş altında öz hayatlarını itirdiler. Biz ise layıkıyla muharebeni apardık. Ben muharebe zamanı ben deyirdim ki biz kısasımızı dövüş meydanında alacağız. Biz mülki vatandaşlarla hiç ve vuruşmamışız ve vuruşmayacağız. Azerbaycan halkının ülvi keyfiyetleri bize imkan vermez. Ve böyle de oldu. Ve bütün dünya bunu itiraf ediyor. Azerbaycanlılar layıkıyla vuruştular. Şikimi vuruştular. Düşmanı kovdular. Diş çöktürdüler düşmene. Ve öz sözüne emel ettiler. Bugün ise bölgemizde vaziyet tam farklıdır. Biz galip halk kimi, müzeffer ülke kimi öz gücümüzü artırırız. Hususi tayinatların gelecek faaliyetiyle bağlı bütün gösterişler verilmiştir. Bu hərbi hissede ben muharibeden bir il qabaq olmuştum. Hususi tayinatlarla görüşmüştüm. Bugün de bu bayram gününde sizinle birlikte olmak benim için büyük şerefdir. Ben sizinle fəhr edirəm. Bütün Azerbaycan halkı sizinle fəhr edir. Ve Ermenistan silahlı güvveleri, Azerbaycan süsi tayinatların adı gelende titremeye başlayırlar. Onların canlarında olan bu xof bugüne kadar çıkmıyor. Ve çıkmayacak. Biz müharibə istemirik. Biz istediğimize nail olduk. Tarixi ədaləti bərpa etdik. Xalq karşısında, tarix karşısında, gələcək nəsillər karşısında öz vətəndaşlıq borcumuzu şərəflə yerinə yetirdik. Ancaq hər zaman biz ayıq olmalıyıq. Çünki Ermənistanda bugün də revanşist qüvvələr baş qaldırır. Ermənistanda bugün də Azərbaycana qarşı ərazi iddiaları ilə çıxış edənlər var. Biz bunu daim diqqət mərkəzində saxlamalıyıq, buna laqeyd olmamalıyıq. Məhz buna görə 2-ci Qarabağ müharibəsindən sonra ordu quruculuğuna əlavə vəsait ayrıldı və necə ki 2004-cü ildən bugünə qədər və bu il və gələn il hərbi xərclər bir nömrəli xərclər olacaq. O cümlədən xüsusi təyinatların sayının artırılması artıq reallıqdır. İndi sayla bağlı mən bir şey demək istəmirəm, amma ancaq onu deyə bilərəm ki, 2-ci Qarabağ müharibəsindən sonra xüsusi təyinatlı qüvvələrin sayı 2 dəfə artırıldı. Və indi seçim daha sərtdir. Və maraq daha böyükdür. Müraciətlər kifayət qədər çoxdur. Və həm mənəvi psixoloji, keyfiyyətlər, fiziki hazırlıq, peşəkarlıq və ən önəmlisi vətən sevgisi bu seçimin əsas şərtləridir. Digər silahlı birləşmələrimizdə islahatlar aparılır. Xüsusi əməliyyatları aparmaq iqtidarında olan yeni hərbi birləşmələr yaradılır və Azərbaycan ordusu daha da güclənir. Və bugün bizim ordumuz müharibə dövründəki ordumuzdan daha da güclüdür, daha da qüvvətlidir. Mən bir daha sizi Xüsusi Təyinatlı Qüvvələrin yaranmasının 23-cü il dönümü münasibəti ilə ürəkdən təbrik etmək istəyirəm. Sizə yeni uğurlar, yeni qələbələr arzulamaq istəyirəm və çıxışımı 2-ci Qarabağ müharibəsindəki sözlərlə yekunlaşdırmaq istəyirəm. Qarabağ Azərbaycandır! Azərbaycan Xüsusi Təyinatlı Qüvvələrinin mənsubu Müzəffər Ali Başkomandanımızın qarşısında bundan sonra da vətənin çağırışına hər an hazır olduqlarını bir daha bəyan etmək üçün dəvət edilir. Cənab Müzəffər Ali Başkomandan, mən Azərbaycan Xüsusi Təyinatlı Qüvvələrinin görünməyən fədailəri olaraq Bordo Beretləri və Mavi Beretlər adından söz verirəm ki, Azərbaycan dövlətinin və xalqının maraqları naminə
düşmanlarımızı her zaman, her yerde mahvetmeye daim hazır olacağım. Hususi teyinatlı kuvveler için devletimizin ve halkımızın gururu mükeddestir. Vatan uğrunda kan tökmeye. Hususi teyinatların 23. yıl dönümüne hesrolunmuş merasim Gelebe Marşı ile sona yetir.